Hamıya salam dostlar, hər vaxtınız xeyirli olsun. Bugün ne edirik? Bugün telefonu donan dostlarımıza kömək eləməyə çalışacaq. Keçən dəfə bununla bağlı telefonu donub qasan dostlarımızın köməklə bağlı bir video paylaşmışdım. Orada fikir verməmişəm, ona görə özür dilərim. Videoda səs gedib, yarıdan sonra səs gedir. Orada mən diqqət eləməmişəm, bu mənim səhvimdir. Ona görə özür dilərim. Deməli dostlar, 2 gündür mən dedim ki, axtarış edeyim, başqa formatlar tapım, bəlkə daha yaxşı bir nəsə tapa bilərəm. 2 gündür mən bu donma kasma ilə bağlı xarici youtuberlardan araşdırmalar edirəm. Bu araşdırmalar nəticəsində bir hindistanlı youtuberdan belə bir proqram gördüm. G-Syntax adlı bir proqramdır. Və bu proqramları başa salmağa keçməzdən əvvəl dostlar, belə bir şey deyim ki, yəni həqiqətən çox əmək sərf edirəm videolara, axtarışlar edirəm. Əməyin qarşılığı olaraq video like atıb kanala abunə olmağı unutmayın. 2000 olmağımıza az qaldı. Dəstəklərinizi gözləyirəm. Videonun hər hansısa bir bölməsinə bir rəqəm və ya bir söz yazacağam. O sözü tapıb rəy bölməsinə yazmağınızı sizdən xahiş edirəm. Görüm o sözü kim tapıb rəy bölməsinə yazacaq. Videoya diqqətli izləməyi unutmayın. Ondan əlavə kim hansı proqramda və yaxud da oyunla bağlı və yaxud da hər hansı başqa bir proqramla bağlı nə çətinliklərimiz varsa mənə rəy bölməsində yazın. Mən ona uyğun video çəkim, onu paylaşım. Yəni, sizə dəstək olmağa çalışıram. Siz də inşallah ki, mənə dəstək olarsınız. İlk öncə özüm yüklədim, özüm yoxladım. Ban riskinə qarşı. Yəni, mən özüm bu proqramla girdim. Düzdür, mənə 60 FPS ehtiyacım yoxdur. Mənim telefonum özü 60 FPS təsdəkləyir. Sadəcə, o özüm yoxlamalıyam ki, birdən ban riski olar və mən bəzi youtuberlar kimi sizi aldatmaq istəmirəm. Deməli dostlar, bizə bu videonun açıqlama qismində 3 link verəcəm. Test dosya yönəticisi, G-Syntax, bir də dosya verəcəm. O dosyanı yükləyəcəksiniz. Mütləq şəkildə o yükləməlidir çünki. Deməli dostlar, birinci bunları yüklədikdən sonra test dosya yönəticisi və G-Syntax-ı yükləyirsiniz. Bu ikisini telefonda proqram şəklində qurursunuz. Amma digər iPhone server belə bir adı olacaq, onu da verəcəm, onu qurmur, onu açmırsınız. O başqa bir şeydir, onu videonun ilərləyən bölümlərində ətrafı başa salacaq. Mən dostlar, birində G-Syntax-ı açırıq. Buradan sizdən izin istəyəcək, o izinləri verirsiniz. Gözləyirsiniz ki, açılsın. Bir dəqiqə, deyəsəm, proqramda problem çıxdı. Bu formada açılacaq. Bu gələndən sonra buradan ok veririk və dostlar, belə bir yer açılanda bunu kopyalayırıq formada. Bu formada bunu kopyalamağı aşağıya doğru gəlirik. Bu formada kopyalayırıq deyəndə daha doğrusu işarələyirik. Gördüyünüz kimi dostlar, bura gələndən sonra bunu buradan save, gördüyünüz kimi burada save var, save. Bunu buradan save veririk. Save verdikdən sonra belə bir ekran bizi qarşılayır. Və burada gördüyünüz bu select config yerinə bir dəfə tıklayırıq. Və gəlirik download-dan, o dediyim sizə download-da bu iPhone Super var. O böyük ehtimal ki, sizdə papka formasında buradan açılmayacaq, narahat olmayın. Ən aşağı gəlirsiniz, buradan iPhone Super Zip-i bir dəfə üstünə tıklayırsınız. Burada açılmaya bilər, narahat olmayın. Bəli dostlar, əgər burada sizdə iPhone Super papka formasında olmasa, narahat olmayın. S-DOS yönəticisinə daxil oluruq və buradan daxil edək olamaya daxil oluruq. Buradan download-a daxil oluruq. Sonra isə iPhone Super Zip, bu gördüyünüz iPhone Super Zip, onun üzərinə bir dəfə tıklayırıq və gördüyünüz iPhone Super klasör açıldı, onun üzərinə basılı tuturuq.
burada çıxart menüsü var. Çıxart menüsünə bir dəfə tıklayırıq və tamam veririk. Və burada hazır oldu. Sonrasında isə yenidən G-Syntax'a daxil oluruq. Burada Select Config menüsü var. Select Config menüsü. Select Config'e tıklayırıq. Buradan gəlirik. Download bölməsini tapırıq. Və görürsünüz burada artıq iPhone Super bölümü açılır. Bir papka olaraq bu gördüyümüz. Bu iPhone Super bölümü açılır. Tıklayırıq bir dəfə. Bir dəfə də daha tıklayırıq. Config bölümü gəlir burada. Config bölümü gəldiyi zaman Config'e daxil oluruq. Burada off var, on var. Əgər cihazınız 30 FPS və aşağı dəstəkləyirsə, mütləq off bölməsini seçirsiniz. Və buradan 640, 540, 480, 360 bu oyunun kalitesi, yəni görüntü kalitesi deməkdir. Görüntü keyfiyyəti. 640-ı seçirsiniz. Burada hansı modda oynayırsınız? Klasik oynayırsınız, rəngli oynayırsınız, sinematik oynayırsınız. Onu artıq özünüz seçirsiniz. Məndə 60 FPS verdiyinə görə mən onu seçirəm. 1080p-ni seçirəm və buradan klasikin üzərinə bir dəfə tıklayıram və bu hazırdır. Sonra ikinci mütləq select config-ə yenidən daxil oluruq və buradan gəlirik yenə download bölməsini tapırıq. Yenə iPhone Super-ə daxil oluruq. Bir dəfə və burada Active Save açılır. Və işin burada can alıcı yeri burdadır. Cihazınız neçə RAM-dırsa onu seçirsiniz. Məsəl üçün 4 GB isə Ultra 4 GB seçirsiniz. 2 GB isə 2-ni, 3 GB isə 3-ü, 6 GB isə 6-nı seçirsiniz. Mən də 6 GB olduğuna görə 6-nı seçirəm və buradan Active Save-in üzərinə bir dəfə tıklayıram. Bu proses bitdikdən sonra proqrama çıxırıq, proqramı ləğv edirik, yenidən proqrama daxil oluruq. Proqrama daxil olduğumuz zaman avtomatik oyuna keçəcəkdir və burada artıq donma problemləriniz aradan qalxacaqdır. Videoyu bura qədər izlədiyinizsə dostlar, kanala abunə olub video like atmağı unutmayın. Hər birinizə təşəkkür edirəm. Sağ olun, var olun. Sevilirsiniz. Xoş seyirlər.